Bu şeirin müəllifi Həsənov Bəhruz, 1-ci Qarabağ şəhidi, rota komandiri Kamil ithaf edirəm, səsləndirdi Abdullazadə İmran. Dayağı olmuşdun ana vətənin, mən gələn ataydı yurdun məskənin. Hər kəs istəyərdi sənə bənzəsin, cəsarət heykəli, ərlik simvolu, elimin, obamın igid mərd oğlu. Qorxu nə olduğunu bilmədin heç vaxt, başında dəbilqə, əldə avtomat. Ölümlə edirdin hər gün zarafat, yürüdün düşmənin üstünə doğru, elimin, obamın igid mərd oğlu. Etmişdin düşmənə gen cihanı dar, onlar çox amansızdı, həm də ki qəddar. Fəxr edir səninlə Əhməd Dağlılar, şəhid məqamında cənnət qoxulu, elimin, obamın igid mərd oğlu.